Salam, Mambi Xəbərlər buraxılışı Azərbaycan dilində efirdədir. Studiyada sizlər üçün Zərifə Əzova işləyir. Gürcüstanın baş naziri Georgi Qaxariya Davos şəhərində keçirilən Dünya İqtisadi Forumunda iştirak edəcək. Georgi Qaxariyanın İsveçrəyə işgüzar səfəri bu gündən etibarən başlayır. Dövlət başçıları ilə yüksək səviyyəli iki tərəfli görüşlər keçiriləcək. Baş nazirin işgüzar səfərinin iqtisadi hissəsi beynəlxalq maliyyə qurumlarının və dünyanın ən böyük şirkətlərinin rəhbəri ilə görüşlərə həsr olunacaq. Qeyd edək ki, tədbir iştirakçılarına Amerika Birləşmiş Ştatlarının prezidenti çıxış ilə müraciət etmişdir. Səfər çərçivəsində baş nazir Avropalı həmkarları ilə Avropanın yeni ambisiyaları adlı tematik müzakirədə iştirak edəcək. Georgi Qaxariya Avropa liderləri üçün təşkil olunan rəsmi tədbirdə çıxış da edəcək. İqtisadi forum çərçivəsində Georgi Qaxariya Avropa Yenidən Qurma və İnkişaf Bankının birinci vitse prezidenti ilə görüş keçirdi. O, Gürcüstan hökumətinin başçısına Gürcüstanın iqtisadi islahatlarının ikinci dalğası keçirən ölkələr arasında ən yaxşı ölkə olduğuna inandırdı. Həmçinin iclasa Gürcüstan investisiya arasında ən böyük benefisiyar olması vurğulandı. İnsan Hüquqları Komitəsinin səsküylü iclası, potensial müəssisələrdə vəziyyət necədir və monitorinqin nəticəsi nədir? Ombudsman və Ədliyyə Nazirinin bir-birlərinin ünvanlarına söylədikləri sərt açıqlamalar. Gürcüstan xalq müdafiəçisi Nino Lomcaryanın sözlərinə görə, Ombudsmanın fəaliyyəti istənilən növ siyasi manipulyasiya və təsirdən tamamilə uzaqdır. Lomcaryan bildirib ki, vəziyyətin çıxılmaz hal almasından əvvəl problemlərə diqqət yetirmək lazımdır. Gürcüstanın Ədliyyə Naziri Teyac Uluqyan bildirir ki, xalq müdafiəçisinin Ombudsman aparatına şikayət və ya ərizələrin tam şəkildə gəlməməsi ilə bağlı tənqidini qəbul etmir. Zulukyanın sözlərinə görə Konstitusiya Məhkəməsinə haqq müdafiəçisinin şikayət ərizəsi verməsindən və hesabat hazırlanmasından əvvəl potensial sistemdəki problemlərə necə həll yolu tapmaları barədə konstruktiv dialoq yolu ilə görüş təklif etməsi yaxşı olardı. İşğal rejiminin növbəti təxribatı Quqriyant-Qarıda vəziyyət necədir? Dövlət Təhlükəsizliyi Xidmətinə verilən məlumata görə işğal xətti boyunca sərhəd əvəzi olan Dırnaqarası qeyri-qanuni tikanlı məftillər bərpa edilmişdir. Baş verən hadisə ilə əlaqədar Avropa Birliyi müşahidəçiliyi missiyası məlumatlandırılıb və qaynar xətt fəaliyyətə başlayıb. Dövlət Təhlükəsizliyi Xidmətinin rəhbəri Avropa İttifaqının Cənubi Qafqaz və Gürcüstan böhranı üzrə xüsusi nümayəndəsi və Cenevra beynəlxalq müzakirələrinin həmsədri ilə işğal altındakı ərazilərdə və işğal xətti boyunca yaranmış vəziyyət haqqında danışdı. Görüşdə təhlükəsizlik problemlərinə və Avropa Birliyinin Cenevra beynəlxalq müzakirələrinin həmsədri kimi oynadığı rollara da toxunuldu. Həmçinin Avropa Birliyi müşahidəçilik missiyasının işğal olunmuş ərazilərə məhdudiyyətsiz girişinin vacibliyi də vurğulanıb. Gürcüstanın işğal olunmuş bölgələrindəki vəziyyət Avropa İttifaqının Cənubi Qafqaz üzrə xüsusi nümayəndəsi və Gürcüstanın Xarici İşlər Naziri tərəfindən müzakirə olunan əsas məsələlərdən biri olacaqdır. Tərəflər əsas diqqəti Axalqori münaqişəsinə keçidin bağlanması və ağır humanitar vəziyyətə dair müzakirələrə yönəldəcəklər. Həmçinin Çorçana kəndindəki vəziyyətə də diqqət yetiriləcəkdir. Gürcüstan prezidenti dünya liderləri ilə birgə Yerusalimdə Holokost qurbanlarının xatirəsinə həsr olunmuş mərasimdə və 5-ci Dünya Holokost Forumunda iştirak edəcək. İşgüzar səfər çərçivəsində Salome Zurabişvili İsrail və Şimali Makedoniyanın prezidentləri Kanadanın general qubernatoru ilə görüşlər keçirəcək. Gürcüstanın fəxri konsulluğunun yeni ofisinin açılışı da planlaşdırılır. Rəsmi səfərdən sonra Zurabişvili Fransaya yola düşəcək və yanvarın 28-də Strasburqda Avropa Şurasının parlament assambleyasında çıxış edəcək. Yaxın zamanda Anakli limanı ilə əlaqədar yeni bir tender elan ediləcək və həmçinin şərtlər də dəqiqləşdirəcəkdir. Qeyd olunanlar haqqında İqtisadiyyat Naziri bəyan edib. Natiya turnava konsorsiumla müqavilənin niyə ləğv olunduğunu izah etdi. Nazir bəyanatında həmçinin prosesin 7 dəfə təxirə salınmasına baxmayaraq öhdəliklərin yerinə yetirilə bilinmədiyini vurğuladı. Anakli limanını inşa edən şirkət demobilizasiya prosesini başladaraq tikinti texnikasını ərazidən çıxarır. Müqavilənin ləğvi ilə əlaqədar Anakli İnkişaf Konsorsiumu dövlətə investisiya ərazisini yanvarın 30-na dək qaytarmalıdır. Avadanlığın çıxarılması işi məhz bu proseslə əlaqədardır. Xatırladaq ki, Anakli dərin su limanında işlər 2018-ci ilin 16 sentyabr tarixində başladıldı. Lakin Gürcüstan hökumətinin qərarına əsasən müqavilə yanvarın 9-unda rəsmi olaraq ləğv olundu. Anadoliz və qumara qarşı analar təşkilatı hökumət rəhbərliyinə məktubla müraciət etmişlər. Söhbət qumar oyunlarına qarşı yaradılan petisiyadan gedir. Dolizin sözlərinə görə lazımlı sayda səs 10 min imza 28 noyabr tarixinə qədər toplandı. Bu baxımından moderator 18 dekabrədək iclas təyin etməli idi. Lakin onlar hələ də əlaqə saxlamamışdılar. Məktub müəllifləri komissiyanın bu ərizə ilə bağlı məlumat alıb-almaması və fəaliyyət planının nədən ibarət olması haqqında maraqlanırlar.
Paytaxtımıza bərabərsizliyin aradan qaldırılması və Gürcüstanda inkişafın təşviqi. Bu adda diskussiya keçirilir. Tədbiri İqtisadiyyat Naziri Natiya Turnava və Birləşmiş Millətlər Təşkilatının İnkişaf Proqramı rəhbəri Luisa Vinton açdılar. Rəsmi şəxslər bərabərsizliyin həm Gürcüstanda, həm də dünyada insan inkişafına mane olduğunu qəbul edirlər. Xatırladaq ki, tədbir iştirakçıları tərəfindən problemin həlli yolları müzakirə olunmuşdur. Rustavidə bədbəxt hadisə baş vermişdir. Qeyd olunan hadisədə iki nəfər ata və oğul dünyasını dəyişmişdir. İlkin versiyaya əsasən baş vermiş hadisə zamanı ata bala evdə tək olmuş və onların ölümünə səbəb isə dəm qazından zəhərlənmə olmuşdur. Hadisə yerinə polis işçilər və Sokor qaz şirkətinin nümayəndələri cəlb olunmuşlar. Tiflisdə əlavə 40 yeni avtobus hərəkət edəcək. 8 metrli Isuzu markalı Avro 6 standartına cavab verən avtobuslar 23 yanvar tarixindən etibarən bir neçə gün ərzində müəyyən intervalla 8 marşrut üzrə hərəkət edəcək. Tbilisi şəhər meriyasına verilən məlumata görə 21 oturacağı olan Isuzu markalı avtobuslar 53 sərnişin üçün nəzərdə tutulmuşdur. Həmçinin qeyd olunmalıdır ki, avtobuslar fiziki imkanları məhdud olan şəxslər üçün tam uyğunlaşdırılmışdır. Sözü gedən avtobuslar müasir standartlara uyğun Wi-Fi modemlə vandal hərəkətlər əleyhinə olan video izləmə və səs sistemləri, USB qurğusu ilə həmçinin istilik kondisioner və havalandırma sistemləri ilə də təchiz edilmişdir. Bugünə çatdıracaqlarımız bu qədər. Sağ olun, salamat qalın.